Qlobal iqtisadiyyatda fırıldaqçılıq üsulları sürətlə dəyişir və cinayətkar şəbəkələr rəqəmsal sistemlərdən daha geniş miqyasda istifadə etməyə başlayır. Yenavaz.com xəbər verir ki, beynəlxalq yoxlama platforması Samsab və məşhur sığorta şirkəti Inigo Insurance fırıldaqçılığa qarşı ən həssas ölkələrin reytinqini hazırlayıblar. Araşdırmada 112 ölkə üzrə məlumatlar təhlil olunub və dövlətlər kibertəhlükəsizlik zəifliyinə görə 4 əsas göstərici əsasında sıralanıb. Fırıldaqçılıq fəaliyyəti, resurslara çıxış, hökumət müdaxiləsi və iqtisadi vəziyyət. İndeksdə aşağı bal ölkənin kibertəhlükəsizliklərə qarşı dayanıqlılığını, yüksək bal isə zəifliyini göstərir. Reytinq əsasən qlobal kibertəhlükəsizlik dayanıqlığında Avropa ölkələri üstünlük təşkil edir. Lüksemburq 0,8 indeks balı ilə ilk sırada qərarlaşıb. İlk 5-likdə həmçinin Danimarka, Finlandiya, Norveç və Niderland yer alıb. Lider ölkələr arasında həmçinin İsveçrə, İsveç və Avstriyada qərarlaşıb. Asiya Sakit Okean regionunda isə Sinqapur ilk onluqda yer alaraq 10-cu pilləyə yüksəlib. Avstraliya 15-ci, Kanada isə 18-ci sırada qərarlaşıb. Diqqət çəkən məqamlardan biri də ABŞ ilə bağlı olub. ABŞ 3,8 bal ilə 112 ölkə arasında 91-ci yerdə qərarlaşıb. Bundan başqa Çin 96-cı, Vyetnam isə 97-ci pillədə yer alıb. Mütəxəssislər bunu əsasən ABŞ-də maliyyə əməliyyatlarının demək olar ki, tam rəqəmsallaşması ilə izah edirlər. Rəqəmsal tranzaksiyaların yüksək payı potensial fırıldaqçılıq imkanlarını artırır. Digər tərəfdən ABŞ və Çin kiberhücumlar və mali saxtakarlığı baxımından ən çox hədəf alınan ölkələrdən hesab olunur. Reytinq hazırlanarkən yalnız müdafiə mexanizmlərinin gücü deyil, eyni zamanda qeydə alınan hadisələrin sayı da nəzərə alınıb. Azərbaycan kibertəhlükəsizlik reytinqində son sıralarda yer alıb. Belə ki, Azərbaycan 112 ölkə arasında 104-cü sırada qərarlaşıb. Bu sahədə Azərbaycan yalnız 8 ölkədən Ruanda, Bangladeş, Uqanda, Tanzaniya, Hindistan, Nigeriya, İndoneziya və Pakistandan öndədir. Keçmiş SSR və region ölkələrinin kibertəhlükəsizlik reytinqindəki mövqeyi bu şəkildə olub.